Sözülüm əramları artıq Dağlı Qarabağa daxil olub. Azərbaycanda müxalifət Rusiya ordusunun qayıtmasından narazıdır, ya isə bunu qələbə adlandırır. Təmas xətti boyunca və Laçın dəhlizi boyunca 1960 hərbi qulluqçu, 90 zirehli nəqliyyat vasitəsi, 380 ədəd avtomobil və xüsusi texnika yerləşdirilir. 4-cü orada da artıq çıxıb gedibdir və yerində təfil veribdir, son məsələləri təfil verilir. Yeltsin'lə konuştum Moskova'da. Ya senin ordunun, Rusya'nın ordusunun Azerbaycan'da ne işi kardeşim? Yani ben de bunu geldim de çıkarttım. Yani bu Yeltsin'in de razılığı değildi. Yeltsin de istemezdi. Dağlı Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət